Salam, əziz dostlar. Hər vaxtınız xeyir olsun hər kəsin. Bölüm 28 Far Cry 4. 2014-cü ilin oyunu. Bugünkü bölümümüz Shangri-La'nın finalıdır. Onu finala çəkəcəm, Shangri-La'nın finalı oynayacağam. Finaldan sonra da bəzi missiyalar var, xırda missiyalar. Onları çalışacaq, keçək bir yerdə. Okey, qaldığımız yerdən davam eləyək, gedək. Ay, yıxıldı. Yıxıldı. Shangri-La missiyasını yerinə yetirməyə gedirik. Konkret. Shangri-La. Okey. Yıxıldı sıralardan. O çatmadı. Arxıya. Və... Okey. Burada otaq var. Otağın içi boşdur. Axırıncı Shangri-La'dır. Fikir verdinizsə bütün Shangri-La'larda ruhların səsi gəlirdi belə. Gizli səslər gəlirdi otaqlardan. Amma bundan öz aşağı mikrofona. Bundan səs gəlmir. Okey, buradan da gedə bilərik nəsə. Okey, indi gedirik axırıncı Shangri-La'ya. Ölməsək yaxşıdır. Ya Allah, getdik. Aha, axırıncı Shangri-La'nın da dəridə çəkilmiş şəklini götürürük, portretini götürürük. Okey. Shangri-La. Shangri-La'nın dediyim kimi finaldır, axırıncısıdır. Tiger, pələng bizimlə olacaq, Taqa köməklik eləyəcək bizə, bizlər keçək. Bunun sizlərin köməkliyi ilə. Axırıncı da yuxarı tullandı. Həmin quşun qaldı qaldı. Bəli, qaldığımız yerdə qaldı. Aha. Ek açı tırt bavış. Shangri-La. Bəli. Oy, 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 oy. Oy, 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 oy. Top atır. Ağzına alov atır. Aaa, Shangri-La oradadır. Pələng bizdə gəldi. Gidip lan sen ağzına tutulan. Öl, öl, xahiş edirəm, öl, öl. Ay da öldü, öldü, öldü. Heç nədən öldü, konkret öldü. 6 dənə də gücümüz var, 6 dənə canımız var. Niyə ölürsən sən axı? Ölmədən oynayırdıq gül kimi. Ey, Shangri-La. Dedim də ölmür olacaq. Biraz çəkəndir Shangri-La. Hə, qatırsan. Bura gəl. Bu səfər sənin minimumu qoyur.
gel gel gel. Yaşın. Ağzına gir, ağzına gir. Ben düşün. Okey, yaxşı qaç qaç, nə deyirəm ki? Ağzına gir, ağzına gir, ağzına gir, ağzına gir. Vallahi. Okey, qaç uzağa uçmaqsın. Hara uçmaq istəyirsən? Şehir canda. Çakırık burak yiyecek. Bir pelengir öz işini bilir, ne etmeyi lazım. Ağzına gir, çaltı dağıtır onu. İçeriden patlatır onu. Geçen. Karnak bir sen bir sandıra da ne ekledin? Okey.
Amma deyil, mən heç yerə getmədim. Ooo, gözəl, zəhə, bel vurdu. Bel, yəni ingilizcə deyirəm. Zınqrov vurdu və hər yan çıxlandı. Şangırlı əvvəlki vəziyyətinə qayıtdı, o gözəllik öz yerinə qayıtdı. Ay, vay, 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 super. Final, Şangırlanın finalını keçdik. Gözəl. Düz elə çətin olmadı, çətinlik azmaz var idi. Burası tempo tutmaq lazımdır. Gözəl, Şangırlanın finalını keçdik. Sizlərə bir yerdə qalır bizim bir əsas sujet xətti misiyamız qalıb mən bilən. İyi xırda misiyalar qalıb, xırda misiyaları da yerinə yetirək. 5-6 dənə misiyayı yerinə yetirək indi. Bizə nə yedirək, heç nə getmirik, yerinə yetirək. Okey, Acay Geylin evindəyik, Muxan Geylin atasından qalan evində, ailəsinin evində. Yubxanka yerindədir. Vizio. 1, 2, 3, 4 və 5. Portret tamamlandı. Gözəl. Super. Okey, super. Yuxarı qalxaq. Yuxarı qalxaq. Əlimizdə nə var, nə yox, baxaq. 210 min, okey, verdi. Bizdən o gedir, bu gedir, bu gedir. Xosomarov, Xosomarov zat deyir. Gizli söhbətlər edir. Okey. Yaşıllardan götürək yaşıl. Yaşıl 1, yaşıl 2. Başqa var yaşıl. Başqa yaşıl, bir də bu. Şey, qəşəng. Bunları yerinə yetirdik. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Yox, mən xəritə girmək istəyirdim. Okey, aydındır. Xəritədə bizə bir siz nə lazımdır? Gedək bura, oradakı misiyaların yerinə yetirək. Konkret. Okey. 5 Şangırlanın finalını keçdik. Şangırlanı əvvəlki vəziyyətinə qaytardıq. Başqa nə edək? Başqa keçək, buradan misiyaları keçək. Birinci onun kimi. Yaralımız var, kömək lazımdır. 25 bu qədər, 4 saat qoq. Harada deyir yerləşirsiniz? Koordinatı deyir atarıq. Deyir, tələs, bizi onlar dəhatə alıblar. Deyir, okey, oradayam deyir. Sür-sür getdik. Qəşəm. Radio Reyra. Sür-sür-sür-sür, 260 metrimiz qaldı. Sürətlə çıxmalıyıq, deyirlər, bilmir, nə əhatə edirdi, biz əhatə edirlər, bir də görür, nə əhatə edirlər. Hansı heyvan olar konkret əhatə, heyvanlar əhatə olurlar. Təbii ki, bildiyiniz kimi bir növ heyvanlardır. Okey, çatdıq. Ay, pələn. Так странно, разве тигры охотятся стаями? Это вовсе не стая. Из лаборатории НУР сливают отходы. Видимо, налокали. Нахрена это делаешь? Несло. Ох ты. Аджай, рад тебя видеть. Мендеш, ага. Окей. Чего? Нет! О, боги! Нет! Заметить. Их проще услышать, чем увидеть. Используй лучше. Окей. Окей. Джаль. Джаль, джаль, джаль. Тигр, мать его! Что-то рвануло? Окей. Берегись, тигра! Джаль, джаль. Вот сейчас я его пока делаю. Ничего не боятся, просто бегут прямо на нас. Все тигры боятся огня. Используй коктейль Молотова. Ох ты. Окей. Чай, чай, гарден, я снесу чай. Чай, не нравится мне это. Что такое? Алла, пиди на так. Твою мать! Осторожно, Игорь! Пошли, пошли! Ой, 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 Герри Ахман. Надеюсь, они больше не вернутся. Все? Пора заняться ранеными. Все. Götürdük. Götürdük.
Başka harda var. Namaste. Bunu verdiler. Geçen pelengi. Dersin soyu. Bize bu lazım idi. Pelenlerden korduk. Peki kalka yukarı. Benim minalarımı verin zahmet olmasa. Pelencimi de verin dersin zahmet olmasa. Geçenk. Güzel. Burada da bir tane pelen dersi var. Pulu da kankre. Money money money. Sen de derdini götürdük. Başka nerede var? Ah, minamızı götürək birinci. Mina el bizim. Gəmi dabıçamızı, gəlimətimizi. Onu da götürək, trafimizi. Bir dənə qaldı. O pələngi ilə dərsini götürdük. Aradan çıxırıq konkret. Qəşəyən götürdük. Otuda götürdük, o pələngi. Ora düşə çıxa bilməyəcəyik. Nəysə, bu sıra fast. Gedək, yenə orada misiyamız qalıb. Onu da keçək. Keçək. Həmən avanpostdakı misiyamız bitsin. Okey, sataq əlbəttə. Əvvəl sataq pullarımızı geri qaytaraq. 5 dənəsi getdi. Yox, qəşəng. Yaxı, yaxı, yenə də ehtiyac yoxdur. Keçək bu misiyamıza. Görək nə verir bizə. Рядовой Вора отвечает за погрузку. Окей. Я неплохой стрелок. Мен дир писатчы дейлем. Әлбәттә писатчы дейсен, сенә һич ким писатчы демир. Ай дәли. Писатчылар өзеби гөсәм, өзеби гөстәрде конкрет ки, сен писатчы дейсен. Машина берик. Машинамыз да яхшы. Партия 372 метр мәсафәмиз калды. Юлга чыгамыз сыра басты берәле. Кәшәнәк. 300 metrimiz qaldı artıq, irəliyirik, sağda adamımız var, bizdik deyil, yetdik. 250 metr, sürəti artıraq, dön-dön-dön sola, qəşək. Oha, 200 metrimiz qaldı artıq. Basta, radio reyran, radio reyran dediniz ki, bildiyiniz kimi bütün farklar bu zəhnəmizi töküb qanqı. Я думал, что будет весело это обсудить. Поэтому я обратился. Окей. Düştük neymiş? Aha. Komandir deyir, öldür və bədənin gizlə. Ölmüş bədənin gizlə. Bu firmada olmuşuq mənimlə, yadıma düşür. Hansı bölümdə olmuşuq? Aha. Okey, geçək. Geçək. Öldürdük sizi, bala. Aha. Oy, görmə, görmə bizi. Burası mənə niyə baxırsan? Onu. Автомат. Найдите источник угрозы и уничтожьте. Сам его. Убийца сбежал. Быстрее, что ты убил моего друга? Ты заплатил. Ферма, все, что у меня есть. Ага. Стрелять, как увидел. Как же. А тут рэк толто. Этот убийца сбежал, мать его. Быстрее, быстрее. Времени мало. Мадо, чёс. Как насчет моей фермы? Алла, ферма. Ах, замахштажи. Эшек. О боги! Öldürdüm. Вперед! Свиньи Пейгана. Жалкие мятежники. Помогите собрать животных, они разбежались. Джаль, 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 джаль. Он там долго не просидит. Взять его. Ay da məni gördü zadan əpravalina. Görmə də məni, nə olar ki? Sizi bilə qalasan. İmkan vermirlər oynayağa kişi. Bağışçın emosiyalarıma qaymışlarım, emosiyalarım. Əsəbləşmək lazım deyil, oyundur sadəcə olaraq. Oyunumuzu oynayaq. Taklayaq burdan. Nyam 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 nyam. Aha, bir də burda oldu. Ay, orda qəqəş, ataş. Yaxınlaş. Ay, canım mənim. Super. Aha.
начеку! Мы не знаем, что там! Помогите! Ага. Кеше. Ой-ой-ой, мене гёрме, мене гёрме, ахсакал. Будьте начеку, оооо. Кидай. Я не виноват! Еще трупы. Ферма, все, что у меня есть. Кашняч. Кыргын эледим, ачи. Сэны гетрэч. Сэны гетрэч. Мада, чёт, как насчет моей фермы? Кто все починит? Ага. Дир. Бедэнэ, гэл, гиззэдэн. Кидэ, атак бурода бедэнэ, бизэ не гэдэр? Свиньи Бейкона, помогите собрать животных, они разбежались. Это временно. Фермадан чыкмак лазым, конкрет. Кто за все заплатит? Бейкон Мин? Ха, сейчас. Это домызды өздүрдү да, домызынан зэхлендирмесин. Все, ирали. Ирали, ирали, ирали. Все, geçtik misiyonu geçen. Pulumuzu ver, pulumuzu ver, pulumuzu ver, pulumuzu ver, tez tez tez. Ben de akıl yoktu, pulumuzu ver. Nur. Okey, belirleyek. Belirleyek millet, bizde zadaça. Zadanya daha doğrusu, zadaça yok zadanya. Harda kaldı. Bunlar zadanyaları bilirim ama bir deyim. Nyam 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 nyam. Nyam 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 nyam, okey. Arena şanlıdaki deyik, orada 2 tane zadan yapmaz, onları geçek. Onları geçek. 27 min, süper. 25 min. Aha, başka vermirsen, verim gözüm bil. 2500, 2000. Siyah, öyle. Sıhah. Çıxaq çölə, orada zadaniyalara gedək görək, nə deyib bizi, nə istəyir bizi? Ət lazımdır bu, bunu yapək. Ət. 27 min, okey. Так что насчет диких вебрей? Aha, dikik vebri nədir? Opa. Neçə metr? 200 metrimiz var, burdan ora gedənə, oradan ora çatana, vay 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 vay. 160 metr. Uup. Oy geçin. Ay başıma daş düşməsin sənin. Ay başıma daş düşməsin. Sizi bilə qalsın. Kirlada qanatlar bir vaxtında açılmır. Şşş. My grill. Eyb yox, eyb yox, eyb yox, eyb yox. Əsəbləşməyək, əsəbləşməyək, əsəbləşməyək. Okey, bizə burada bizə nə lazımdır? Ox götürək. Yaxşı ki, elə öldüm. Ox lazımdır mənə. Oxu götürək. Ox nəyini dəyişək? Oxa, bax, bundan dəyişək. Okey. Oxu götürdük, çıxdıq aradan. Tataram, yerim, yerim, aram, aram, aram. Okey. Ox, ətin üstünə tullanaq. Hoppa, sürüşdük. Sürüşdük birdən-birə. Okey, geçin. Tullandıq. 90. 80. Okey. Okey. Aha. Ara ora getməliyəm. Ay. Sürə sür gedir ora dirsə gedir ora. Getdi lotkayla. Motorlu lotkayla, motorlu qayıqla daha doğrusu üzürsən. Qayıqla irəliləyək.
Ne öldürməliyik, heç bilmədim. Ha, zapas neyəsə животный. Aha. Donuz öldürək, orada donuzlar. Donuzcuqlar var. Nəsə hazırdır. Aha, bir dil ağzımızın içindədir. Yəni başından vuraq hazırsan. Əslində götürək. Gavur, gavur görək. Okey, irəliyə, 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 irəliyə. Yanındakı yerə gedək. Deməli, oxu qaytarırıq. Qaytarırıq. Oxun yerinə unikal. Burada bir şey... Aha, bax, var. Bunu götürürəm. Çünki avtomatımız var. Səssiz olsa avtomatımız var. Bu avtomatdan da onu güclüdür. Bir nə var, nə elə edir. Gedək növbəti missiyamızı yerinə edirək. Xırda kiçik missiyaları qalxırıq yerinə edirək ki... Рад я один. Намасте, аташ, намасте. Что я мог сказать? Хорошо, что ты здесь. Ага. Убей их. Убей их всех. Успокойся и расскажи, в чем дело. Мы с братьями пошли Яков, когда на нас напала стая диких собак. Я еле унес Соби. Они часто нападают на людей. Окей, вэшитлер тайфасы дейр, конкрет, бізе хүчмелер. Тайфа, тайфа нет, сэн зон. Вообще-то, вэшитлер, біз... Bir yak, yakları şey eləyirdik, yenilirdik, bir nə deyirdik, başa düşmədik. Dəhşətlərini də üstümüzə hücum çəkdilər. Bir onların hamısını bir öldürük. Öldürürsən öldürək, öldürməyi sevirəm. Aha, çoğunluq. Maşını getdirək də oldu. Nəyini öldürək mən bunlara? Ətrafda deyir olan vəhşi itləri darmadağın edin. Ödək düşsən, ödək də qaqış, burda nə var ki? Əlimizdən gəlmir o işlər. Okey, okey. Aha, nasıl edin? Yüz. Yüz. Baxın, əmrlə. Tap, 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 tap. Ala, ala. Var yine it. Harada da o. Şu. Boşalttın mı lan? Ha? Konkret. 200. Bunu açtık. Bunu da açıqlar. 150 metr qabaqda. Bakın, irəliyə itlərin dərsi lazım deyil.
Okey, irəliyə kirək, 65 metr. İtlərin mələt dedim, mələtdik, dayıcan. Dayıcan, başqa arzı istəyim var. Hə, dayımız. Okey, hamı gidər. İçərin görək. Hala, hala. Sənin. Sonra. Hala, başqa. Şu ağıllı ol. Dayı sen misyon yerini yetirdin. Pulumu da ver bunu da. 31.500. 5. Sonra başka misiyamız harta kalıp lazımlı misiyalar, esas misiyalar da. Zavoznik, böyle. Üç tane. Bir tane de misiyaya geçecek bir şey. Ne deyirsiniz? Konkret bir tane misiyaya geçecek. Ondan da bu bölümü yekunlaştırıq. Ben öyle düşünmüyorum değil mi? Daha doğrusu. Okey. Bak burada. Burada bir misiyeni. Bir sıra bir misiyeni ola bura. Aha. Bir dakika. Aha açıldı. Göşek. Okey. Göşek. Ne olursa. Yine atışma başlıyor işte. Bir daha deneyin. Deneyek kankre. Girat. Oy. Bakıştım. Dördü basarız. Ne var ki burada? Görünme başlıyor.
тут убитые. Окья! Быстрее! Убить тебя будет Элту! Да! Ты же солдат! Погоди, стой! Помогите! Окей. На помощь! Помогите! Алада! Прошу! Прошу, нет! Окей. За что мне это? Боги! Кошеч. Прячьте меня! Прошу! Чарик, гирек. Бу миссиянда беле кештик. Эми. Больше никаких странных. Не трогайте меня! Надеюсь, крестьяне воспрянут. Что за... Не ваш. Чутья! Салла, чутья! Беле, кёстя. Ты стал рукой правосудия для многих людей, Аджай. Или да. Со временем нет, они научатся делать это сами. Что, еще немного, и они поймут. А, ты сейчас сделаешь. Düzce düş. Oradan düşme. Düşmem mevgeyine. Buna uzaqdan vurmuyorsan, ancaq yaxından bir yana vur. Of ya, ne oldu? Məndən qaçır, o ne olur? Aha. Bir tane yere toçka girek, hara gedek? Yuxarı qalxaqda onda. Yuxarı qalxaq. Belə, mənzəriyə tərəf yaşınlıq, belə baxaq bura. Belə, əziz dostlar, əziz oyunsevərlər. Bu bölümün də, 28-ci bölümün də sonuna gəldik. Şangırlanın finalını keçdik. Şərhlər yazın, videolarımı bəyənmək. Hədə, bu kimdir? Sən canın. Hədə, get, kimdir alıcada? Ona görə də? Ona görə də? Aha, şərhlər yazmağı unutmayın, kommentlər yazmağı unutmayın, videolarımı bəyənməyi unutmayın. Hansı sosial şəbəkələrə gəlir, çalışın. YouTube videolarımı oradan paylaşın. Fərqi yox, sosial şəbəkələrdən paylaşın. Ən azca kanalıma abunə olun. Facebook səhifəmiz də var, oradan da girib bizi təqib edə bilərsiniz. Özü də yaxşı baxın, növbəti bölümdə görüşənə dək. Allah amanında.